Salam kanalımızın dəyərli izləyiciləri, bugün sizə Masazırqa səfəsində yerləşən belə bir möhtəşəm geniş həyətli 6 qaraş həyət evi təqdim edəcəm. Evimizdə aboyla nət və qapılar qalır, tam təmirli formada qeyd olunan qiymətdə təhvil veriləcək. Evin belə bir xarici görkəmi var, 6 qarajdır, hündürlüyü 3 metrdir, alt mərtəbənin hündürlüyü 3 metrdir, gələcəkdə alt hissəyə də yaşayış salmaq mümkündür. Alt hissəyə yaşayış saldıqdan sonra 2 mərtəbə 5 otaq həyət evi olur. Belə bir həyət yanı sahəsi var. Həyəti çox genişdir. 4-5 maşın daxil ola bilər. Evin yerləşdiyi ərazidə qaz su işıq fasiləsizdir. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Digər 6 qarajlı evlərdən fərqli olaraq bu ərazidə su hər gün 24 saat mövcuddur. Həyətin işıqlandırılması hər biri quraşdırılıb, tam qaydasındadır. Üstədə sağda 2-ci mərtəbəyə qalxan pilləkanlarımız yerləşir. 2-ci mərtəbə tam təmirli formada 3 otaq şəklində təhvil verilir. İçəriləri hər birini çəkib sizinə göstərəcəm. Suyun axımı üçün bu hissədə trapla qoyulub. Bu hissəni də istəsəniz buranı bağlayıb kladovkada eləyə bilərsiniz. Evin istirik sistemi kombidir. Bu hissədə kombi quraşdırılacaq. İlk öncə qarajı təqdim edeyim. Belə bir geniş qarajı var. Bu gələcəkdə bu hissəni təmir edib qonaq otağı kimi eləmək mümkündür. Bu hissədə belə bir köməkçi otağımız mövcuddur. Burada gələcəkdə sanuzel, burada isə mətbəx düzəltmək mümkündür. Belə bir həyət yanı sahəsi var. Su xətti də çəkilib tam qaydasındadır. Ev yaşayışa uyğun bir evdir. Aradasa 3-4 günlük işi qalır. Hər biri tamamlanıb təhvil veriləcək. Belə bir xarici görkəmi var. Zabor da gördüyünüz kimi hündürdür. Qonşular həyəti görmür. Evimiz hündür bir ərazidə yerləşir. Ekoloji cəhətdən təmiz havaya malikdir. Bu hissədən də həyəti çəkin. Belə bir həyət yanı sahəsi mövcuddur. Hal-hazırda evin giriş dəhlizindəyik. Belə bir dəhlizi var. Evin 3-4 günlük tamamlanma işləri qalıb, hər biri tamamlanıb təhvil veriləcək. Sağda yerləşir evin mətbəxi. Mətbəxin pəncərəsi evin öz həyətinə baxır. Bu hissədə yerləşir qonaq otağımız. Qonaq otağının pəncərəsi də evin öz həyətinə baxır. Hissədə sağda hamam otağımız. Bu hissədə yataq otaqlarından biri. Burada isə digər yataq otağımız. Dəyərli izləyicilər, evin ilkin qiyməti 59 min manatdır. Real müştəri ilə razılaşmaq mümkündür. Qiymətdə indirim olacaq. Evin sənədləri qaydasındadır. Notarial qaydada alqı-satqı olacaq. Telefon nömrəmiz qeyd edək 070-653-8353. Buyurub zəng edib ətraflı məlumat ala bilərsiniz. Hər birinizə təşəkkürlər.